Ukrayna silahlı qüvvələri reaktiv yaylım atəş sistemi vasitəsilə işğalçı Rus ordusunun hərbi kolonuna və komanda məntəqəsinə zərbə endirib. Görüntülər Telegram kanallarında yayılıb. Raket zərbələri nəticəsində döyüş komplektlərini və əskərləri daşıyan hərbi maşınlar, zirehli döyüş texnikası, özü yeriyən artilleriya qurğuları, Uraqan zenit raket kompleksi və düşmənin xeyli sayda canlı qüvvəsi məhv edilib.